Kərimli Şahin. Mingəçevir şəhəri Zeyhadbəyli adına 11 illik musiqi məktəbinin qarmon ixtisası üzrə 4-cü sinifində oxuyuram. Mənim uşaq yaşlarından qarmonu böyük istəyim olub. Hər gün qonşuluqda qarmonun ifasında maraqlı ifalar eşitirdim və atamdan bunu kim ifa edir deyə soruşdum. Atam ehtiyac üçün məni qonşumuz Amin müəllimlə tanış etdi. 2019-cu ildə Mingəçevir şəhəri Zeyhadbəyli adına 11 illik musiqi məktəbinə böyük istək və bacarıqla daxil oldum. Baxdığım müddətdə müəllimin mənə muğam və əsərlər öyrətdi. Dəfələrlə Ümid 2022 Bayraq səhnələri Respublika İncəsənət yarışmalarında iştirak edib, bir çox diplom və medalla təltif olmuşam. Ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş, 1-ci Uşaq İncəsənət Festivalının 1-ci və 2-ci mərhələsində iştirak etdim və indi isə 3-cü mərhələsində hazırlaşıram.